Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrinin qanunsuz dövriyyəsi ilə məşğul olan və üzərində odlu silah gəzdirən şəxslərə qarşı əməliyyat keçirilib. Rayonun Qullar kənd sakini əvvəllər dəfələrlə məhkum olunmuş Asloddin Motuxovun üzərində odlu silah gəzdirməsi barədə şöbəyə əməliyyat məlumatı daxil olub. Keçirilmiş tədbir nəticəsində o şübhəli şəxs qismində saxlanılıb. Şəxsi axtarış zamanı keçmiş məhkumdan PM markalı tapanca, həmin silaha məxsus sandıqça və patron, eləcə də narkotik vasitə olan marixuana aşkarlanıb. Asloddin Matuxov ifadəsində tapancanı təxminən 2 ay əvvəl Balıqovuna gedərkən çayın kənarından tapdığını, lakin polisə təhvil verməyərək özündə saxladığını bildirib. Polis əməkdaşları tərəfindən keçirilən digər əməliyyatlar nəticəsində isə rayon ərazisində narkotik vasitələrinin satışı ilə məşğul olan Samiddin Quliyev, Fərid Layıcov və Habil Buttayev tutulub. Üzərinə keçirilən baxış zamanı onlardan heroin və marixuana aşkar edilərək götürülüb. Faktlarla bağlı cinayət işi başlanılıb. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Kolluq var, içinə baxdım, gördüm orada ağ salafan var, şartlı, parıldayır orada. Götdüm salafanı, baxdım içinə, gördüm silah var içində, tapanca. Dətdim onu evə. Biraz vaxt evdə saxladım, sonra fikirə gəldim, bunu evdən qırağa aparıb. Polis əməkdaşları saxladılar. Üstümə baxış keçirəndə həmən silah çıxdı.